Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Bugünkü dərsimiz informasiyanın təqdim olunması dərsidir. Uşaqlar, bundan qabaqki dərsimizdə biz informasiya necə alınır, yəni informasiyanın alınması üçün bizə nələr lazımdır, o haqda öyrəndik. Hətta burada tapşırıqlarımız da var idi və informasiyanın mənbəyi və qəbul edən haqqında öyrənmişdik. Dedik ki, informasiyanı hardan alırıqsa aldığımız yer informasiya mənbəyidir. Biz isə informasiyanı qəbul edənik və tapşırıqlarımızı da etmişdik. İndi isə gəlin burada ilk öncə crossword-u düzgün cavablarını sizə deyim və daha sonra yeni dərsimizə başlayaq. Uşaqlar, demək crossword-da müəyyən dərsimizlə əlaqəli öyrəndiyimiz məlumatlardan burada yazmalıydıq. Birinci hissəyə baxaq. Bu duyğu üzvü vasitəsilə biz səs informasiyasını qəbul edirik. Təbii ki, bu düzgün cavab qulaqdır və baxırıq ki, birdən sağa doğru 5 dama var. Demək, qulaq sözü də 5 hərflidir, yazırıq bura qulaq. İkinci, bu duyğu üzvü vasitəsilə biz qoxulara hiss edirik. Baxırıq, iki hardadır uşaqlar, yuxarıdan aşağıya doğru. Və bayaqki sözdən də bilirdik ki, qulaq sözündə ikinci hərf U yazdığımıza görə, təbii ki, duyğu üzvümüzü də tanıyırıq, düzgün cavab olacaq, burun. Üçüncü, məlumat xəbər. Nə uşaqlar? Bilirik ki, məlumat xəbər informasiyadır. Üçdən sağa doğru görürük ki, damaların sayı çoxdur və deyirik ki, bu düzgün cavab informasiyadır. Sonra, dördüncü, informasiyanın alındığı yer. İnformasiyanın alındığı yer uşaqlar informasiya mənbəyidir. Və burada baxırıq ki, dörddən aşağıya doğru 5 hərif var. Demək, burada biz düzgün cavab mənbə sözünü götürəcəyik. Və sonuncu olaraq bilik mənbəyidir, onu oxuyurlar. Bu da baxırıq ki, 5-dən aşağıya doğru gəlsək, kitab sözü olacaq. Uşaqlar, baxın, bu keçən dərsimizin crossword-unun düzgün cavablarıdır. İndi isə gəlin dərsimizə keçid alaq. Uşaqlar, bugün biz sizinlə informasiyanı necə təqdim etmək olar, hansı üsullardan istifadə etmək olar bu haqda öyrənəcəyik. Ümumiyyətlə, ilk öncə onu deyim ki, informasiyaları, yəni bilikləri, məlumatları müxtəlif formalarda təqdim etmək mümkündür. Kitabınızda maraqlı bir nümunə var, gəlin baxaq. Uşaqlar, pişiyi təqdim etmək üçün onun haqqında danışmaq, adını yazmaq, onun kimi səs çıxarmaq və yaxud onun şəklini çəkmək olar. Məsələn, baxın, şagird, uşaq, lövhədə pişik şəkli çəkir. Tutaq ki, müəllim deyir ki, ay uşaqlar, kim pişiyi təsvir edə bilər? Bu zaman, tutaq ki, Orxan əlini qaldırır, deyir ki, müəllimə, mən gəlib şəklini çəkə bilərəm. Orxan lövhədə pişiyin şəklini çəkməklə onu təqdim edir. Daha sonra, tutaq ki, Leyla deyir ki, müəllimə, mən pişik haqqında dəftərə yazı yaza bilərəm. Və o da başlayır dəftərdə yazı yazmağa. Yaxud digəri deyir ki, müəllimə, mən pişiyin səsini çıxarda bilərəm. Və başlayır pişiyin səsi kimi miyoldamağa. Görürsünüz uşaqlar, pişiyi müxtəlif formalarda təqdim etmək mümkün olur. Demək, hər bir informasiyanı da müxtəlif formalarda təqdim etmək olar. Bəs görək, başqa hansı təqdim olunma üsulları var, hansı ki biz məlumatları o üsullarla təqdim edə bilərik. Məsələn, gəlin baxaq. Demək, uşaqlar, yadınızda qalsın, informasiya təqdim olunma üsullarına görə 4 yerə ayrılır. Mətin şəklində, şəkil şəklində, cədvəl və diaqram şəklində. Gəlin bir-bir baxaq. Demək, uşaqlar, baxın, birinci mətin forması var, ən sadə üsuldur. Yəni, hər hansı bir informasiyanı təqdim etmək istəsək, ən birinci təbii ki, onun haqda danışa bilərik və yaxud yaza bilərik. Baxın, Əhmədin 4 konfeti və 1 alması var, Lalənin 3 konfeti və 3 alması var. Əhməd və Lalənin demək, alma və konfetləri haqda məlumat verilib. Burada mətin formasıdır, gördüyünüz kimi cümlələr yazılıb. Gəlin indi ikinci formaya baxaq, şəkil forması. Şəkildə isə görürük ki, uşaqlar, baxın, heç bir şey oxumuruq, düzdür. Amma oxunmasaq da, məsəl üçün, sual versəm ki, uşaqlar, Əhmədin neçə alması və neçə konfeti var? Şəkilə baxaraq siz təyin edə bilərsiniz. Baxırıq ki, 4 konfet və 1 alma. Lalədə isə 3 alma və 3 konfet. Gördünüz uşaqlar, eyni nəticəyə gəldik. Bayaq da biz yazını oxumaqla bildik, indi isə şəkilə baxmaqla bildik. Eyni nəticədir. Sonra uşaqlar cədvəl şəkli. Cədvəldə isə müəyyən məlumatları xanaların içərisində qeyd edə bilərik.
Məsələn, biz kim haqqında danışırıq? Əhməd və Lalə haqqında, düzdür mü? Uşağın adı Əhməd, Lalə. Almaların sayı, baxırıq, Əhməddə necə alma var idi? Bir alma, yazırıq bir. Lalənin necə alması var? Üç alma, yazdıq üç. Üçüncü sütunumuzda isə konfetlərin sayı var. Əhmədin 4 konfeti, Lalənin 3 konfeti var. Uşaqlar, burada da yenə eyni nəticə əldə etdik. Sadəcə olaraq, görünüşü necə deyil? Cədvəl formasında. Və ən sonunda, sonuncusu isə uşaqlar, diaqramdır. Diaqramlar, baxın, bu formada olan bir, belə deyək, obyektlərdə təqdim olunma üsuludur. Baxın, indi bunu izah edəcəm sizə. İlk öncə Əhməd haqqında. Baxın, burada müxtəlif rəqəmlər var yuxarıya doğru. Və sarı hissəyə baxın. Sarı hissə harda yerləşir? 0 və 2-nin arasında. 0 və 2-nin arasında hansı rəqəm var uşaqlar? 1 rəqəmi var, düzdür. Demək, Əhmədin 1 alması var. Bəs neçə konfeti var ona baxaq. Konfet isə yaşıl rənglən qeyd olunub. Və konfetin yaşıl rəng ən yuxarı hissəsi harda dayanıb? Baxın, düz 4-ün ucunda dayanıb. Demək, Əhmədin 4 konfeti var. Lalədə isə uşaqlar, baxın, demək, sarı və yaşıl rənglər eyni bərabərdədir. Biz bayaq dediyək, 3 konfeti və 3 alması var. Ona görə də baxırıq, baxın, düz 4 ilə 2 arasında olan rəqəmin üzərində, yəni 3-ün üzərindədir. Buradan da belə bir məlumat əldə edirik ki, Lalənin 3 alması və 3 konfeti var. Uşaqlar, baxın, 4 dənə bizim təqdim olunma formamız oldu. Amma bir-birindən fərqli formalardır. Düzdür mü? Şəkil fərqlidir, cədvəl fərqlidir, görünüşləri tamamilə fərqlidir. Amma nəticə etibarilə nədir uşaqlar? Eyni nəticə çıxır, eyni məlumat verilib. Sadəcə olaraq görünüşü, təqdim olunması tamamilə başqa formadadır. Bax belə uşaqlar, indi gəlin tapşırıqlarımıza baxaq. İlk tapşırığımıza baxaq. Şəkildə hansı növ informasiya təqdim olunur? Uşaqlar, baxın, burada demək oğlan musiqi ifa edir və musiqi tutaq ki, burada musiqi ifa etməsi üçün onun nə lazımdır? Notlar dəftəri, düzdür mü? Musiqinin notları. Burada hansı növ informasiya növü olacaq? Düzgün cavab nə olar sizcə? Düzgün cavab o olacaq ki, burada demək, mətin formasında, yazılı formada informasiya təqdim olunub. İkinci də, dövlət rəmzlərini hansı formada təqdim etmək daha əlverişlidir? Uşaqlar, dövlət rəmzlərimiz bilirsiniz ki, gerb, bayraq və himndir. Gerb və bayraq həmişə nə formada olur uşaqlar? Şəkil formasında, düzdür. Biz ona baxaraq bayrağın rənglərini görürük, ay ulduzu görürük və yaxud gerbin üzərindəki təsvirləri görürük. Biz demək, gerb və bayrağı şəkil formasına təqdim edə bilərik. Himni isə uşaqlar, həmişə himni necə görürük? Yazı şəklində, düzdür. Himni siz necə öyrənmişsiniz? Oxumaqla. Demək, himnində hansı formadadır? Mətin formasında təqdim olunur. Daha sonra uşaqlar, üçüncü tapşırığımıza da baxaq. Monitorun ekranında informasiya hansı formada təqdim olunur? Biz bu baxaraq deyirik ki, burada şəkil çəkilib. Tanış gəlir yəqin ki, proqram sizə, çünki siz birinci sinifdə bu proqramı keçmişdiniz. Bu proqramın adı Paint proqramı idi. Hansı ki, biz o proqramda müxtəlif sadə şəkillər çəkirdik. Və burada da ekranda heç bir yazı görmürük. Düzdür, heç bir yazı yoxdur, heç bir cədvəl yoxdur. Demək, burada şəkil formasında təqdim olunub. Buradakı dördüncü tapşırığı isə uşaqlar evdə həll edə bilərsiniz, dəftərinizə yaza bilərsiniz. Belə uşaqlar, biz bugün informasiyanın təqdim olunma üsullarını öyrəndik. Dedik ki, 4 təqdim olunma üsulu var. Mətin şəklində, şəkil şəklində, cədvəl və diaqram şəklində. Bugün də bizim öyrəndiyimiz mövzu bu oldu uşaqlar. Gələn dərslərimizdə görüşənə dək sağ olun.